Ben böyle şeylere inanmıyorum. Günel, ondan sen git bacına da, belki nesi lazımdı. Akalar yakışı değil. Fala inanma, faldan da kalma. Yüreğimiz seksekededi. İki düşman aile kohum olursunuz. Olsun. Demeli böyle lazımmış. Bismillah! Ne oldu, ne gördün? Allah özü korusun. Bu işin ahırında kan görürüm. Günel, gel geç eve. Ay Allah, dayan. Eşittin ne deyirdi? Taksir sen dedi ki, hayır söylemese kulağı asırsan. Başını dik tut kızım. Seni o eve alnı açık uzağa gönderirim. Bunu yadından çıkartma. Beni hiç kimin kabağında xəcil eləmə bala. Ne məni, ne atavı. Qoy atan həbsxanadan çıxanda bu düşmənçiliyin qutardığını görsün. Bu vaxta kadar çok zulüm çekmişik. Ama hiç kimin kabağında gözü kölgəli olmamışıq. Sen de özümüzü qara eləmə. Eşittin ne deyirdi? Ay kız bəsdi. Kim ne dedi? Falçını deyirəm də. Bilirsən nə deyirdi? Heç nə. Deyir ki, bəxtləri açıqdır. Xoşbəxt olacaqlar deyir. Amma bax, saçlarım dağılmayıb. Yox, hər şey çox gözəldir. Çox gözəlsən mənim balam. Gəlinliyin yaxasını çox bağladı. Dedim ki, lap yaxşıdır. Gəlin ki var, gerek biraz iffətli olsun. İndidən də giyindirdiniz məni, pişdim axı. Heyecan da bir yandan. Can, qurban olar anan sənə. Mənim gəlin balam. Dayan, patanı düzəldim. Ne oldu? Elim qurusun, bilmədim. Səni göndəmsiz. Elinin ayarını da bilmirsən. Can, mənim balam, bilmədim. Ayana görünür ki. Yaxşı, yaxşı, hiç olmaz. Esas oda toyumuz yaxşı geçsin. Bircə xoşluğla başa vurabilseydik, yegane ümidim bu toyadır. Gör, neçə illərdə onlarla yola gedə bilmirik. Neler eləmədim, necə bəndlər çəkmədim. Ama hiçbir faydası olmadı. Qan ki var. Onun qabağını heç bir dağ ala bilməz. Ben çekmek yok. Bend olmağıdır çare. Ay nana, öyle bend deyirsən, öyle bir sevib evlenirler. Ama bilir de niye evlenirler. Ay kız. Ama ben öz sevdiğim yere gideceğim. Senden evlere gelin ola. Sen bir süpürge çekebilmirsen. Niye yana indi bunu? Ben görüm, bel olmaz el. Ben bunu çıkardım, iki dakika yiyip getireceğim de. Atacağım atı niye saklamışsın kapının ağzında?
Yaxşı Tövrəx. Bəlkə buraxaq gəlsinlər. Tövrəsmə. Qoy qardaşın gəlsin. Mənim ailəmə sözüm var. Mən bilirəm nə deyəcəksən Kəmandar qardaş. Amma nə faydası var? Adil ipə sapa yatandı. Mənim üzümə ağ olanı kəsib otaram. Eşdirəm ata. Keç otur. Belə. Bugün mənim oğlumun toyudu. Nə qədər çətin olsa da mən bu qərarı vermişim. Aradan kin küdurət götürülsün deyə. Daha qan tökülməsin deyə mən onunla, düşmənimlə qohum oluram. Elə bil oğluna qız qayət idi, getdi gör kimlə. Nə? Hə, nə vaxtdan mən dediyim sözün qarşısında söz çıxarırsınız, ağız büzürsünüz. Sən ondan incimə qardaş. Valla, saf ürəklə deyir, Yasini də ki, öz balası kimi istəyir. Bəyəm az olub uşaqlıqda əm dostusunun əmsinin üstünü buladığı, hə? Ay, qatakar. Bu da mənim ağıllım. Neysə, uzun sözün qısası. Qardaşının xeyir işidir. Toyda o qızın qardaşıyla üz-göz olmayasan. Heç bir dava, dalaş, mən belə şeylər görməyim. Eşitdin? Mən onlarla bir dəqiqədə üzə gəlmək istəyirəm. Mən o ailədən qız alıram. O qız mənim evimdə gəlin olacaq. İstəsən də, istəməsən də, hər gün onunla üzə gələcəksən. Adamın Allahı var. Qız da pis qız döyür axı. İndi keçmişdə nə olub, qoyaq qalsın keçmişdə. Uşaqlarımız da heç nəyə qarışdırmayaq. Həkib sağ eləyib ya səni. Onu Zakir bilər, mən bilərəm. Siz qarışmasaydınız, bəlkə də iş bu yerə gəlib çıxmazdı. İncimə Kəmandar qardaş, amma deyəsən onun elədiklərini unutmasan. Bir torpağa görə kim belə şey eləyərdi, hə? Valla, toyda qudam deyib üz-üzə necə oynayacaqsınız, bax onu bilmirəm. Yenə də qan tökülməsin deyə lazım olsa oynayacağım. Su ki girdi qaba, oldu içməli. Zəhər də olsa içəcəyik. Eşidirsən Adil, bu daha çox sənə aiddir. Canım bacım. Deyirlər toy olacaq. Sənin üçün çox darıxacaq. Gör, kim alır səni bizdən. Mənə tikə-tikə eləsəydilər də o ailəyə qız verməzdim. Nənəm gəldi deyəndi qıvamda. Akşın özündən çıxma da yenə. Tapdalayıb keçəmirəm də o arvadı mən. Əlimi qolumu bağlayıb. Xahiş edirəm, mənim xətrimə. Dava salma, qanqaraçılıq çıxmasın bugün. And içirəm ki, özümə görə yox, sənə görə qorxuram. Bir də anamı düşün. Nə günahı var o arvadın? Heç olmasa bizə baxıb sevinsin.
Akşin. Bana bak. Söz ver bana. Sana bir söz verebilirim. Bir söz. Sen başından bir tük eksik olsa var ha. Olan neslini keserim. Bir de bil ki ben sen hemşe yanımdayım. Hemşe. Birden geçsem fikirleşme ki. Nece yani geçsem? Nece yani geçsem? Ara gelirsen ki. Akşin. Perini kaçırdıram. Ne? Seni yer beyer edeyim, sürprizden çıkırıq. Dava kopacak bu evde. Evdekilerin halini fikirleşmişsin hiç. Bir de ki hara gideceksiniz, ha? Geceyi biz olmayan yere. Akşin, kurban olun. Gel bir de oturak fikirleşey, ha? Ana güleşti değil mi? Akşin. Hacım. Ne yenirsen ömrüm. Heç nə hazırlaşıram sən? Mən çox qorxuram ya. Bəlkə qaçmayaq. Bəlkə... Yenə başladın sən? Heç olmasa bir dəfə elçi göndər, bəxtimizi yoxlayaq da. Sənin bəxtin... A, sən nə ümid edirsən, he? Biz hicranı sizə vermirik. Sizinkilər sənə mənə verəndir. O haqq hesabdan gör nə qədər keçib. Bacın da evlənir. Kim ki qalıb ürəkdə? Məni görən gözləri yoxdur, he? Sənə mənə verməyəcəklər. Mən də o qapıya gəlib, özümü o yerə qoymaram. Sən özünə yaraşdırma, bizimkilər yaraşdırmasın. Nə olsun bəs? Gərək mütləq atım gedim ailəmi. Bir abırçı olan olsa yaxşıdır. Ha, mənə bax, mənə bax. O gün elə danışmırdın ha, nə oldu? Nə tez fikrindən döndün? Fikrimdən dönməmişəm. Yəni deyirəm ki... Ha, sevmirsən açıq-açıq dinən də, mən də ürəyimə daş basım, silim geçsin. Ay ömrüm, niyə elə danışırsan ki? İnanmırsan mənim sevgimə. Bir sənə nə var? İkinci yolu yoxdur. Mənim yolum olsa daşlı kəsəklidir. Sevirsənsə, ayağın qanıya qanıyadır gələcəksən. Ac da qalacaqsan, susuz da qalacaqsan. Tüpürəcəksən bu dünyaya, gələcəksən. Bax, budur. Nə deyirsən? Yaxşı. Gələcəm, nə olur olsun, gələcəm. Yaxşı ömrüm, danışarıq sonra. Nə vaxta qədər gizlədəsəydiniz, elə bilirdiniz, xəbər tutmayacaq. Nə olsun burada deyiləm? Ata, and olsun Allaha ki, o toyxananın o şərəfsizlərin başlarını uçurdacaq. Sən nə vaxt gəldin? Gedib istədiklər, qızı verməyiblər. Gözünü çək o qızdan. Getdi o qatar, getdi. Sən, yum ağzıvı. Bu gizbəsəri kim gətirir? Tərbiyəsizə bax! Yaxşı, sakitləşir ya. Qızdan nə işin var? Tanmaz. O boyda yol gəlmişsən. Get, otur dincəl də. Akşi, mən bura oturmağa gəlmişəm. Yadızdadır, məni başınızdan rədd elədiniz ki, yeri get. Biz özümüz o qızın ailəsi ilə danışıb, hər şeyi qaydasına qoyacaq. Danışır da. Bəs nə oldu? Qız əldən gedir, başa düşürsünüz, qız əldən gedir. Kim xəbər verdi axı sənə? Dili qurusun onu deyənin. Ata, and içirəm. Onların hamısını öldürəcəm. Qanlarını içəcəm onların, qanların. Hə, bir dəqiqə deyən ha. Neyin edəcəsən, hə, zatı qırıq. Xalqın arvadı de. Gəyib cəmatın arvadını qaçırdacaqsan, hə? İmkan ver, həyatımızı yaşayaq. Sakit ol, sakit ol deyirəm. Hara gedirsən? Get, get danca gör, hara gedir. Əlinə xata çıxar. Neyimi? Çox böyük olmuşsun. Ay Allah. Ay Allah. Havalı qardaşımın havalı halları. Həzm eləyə bilmirəm də bunu.
Diləndə ki, o ailənin qapısına gedirik. Hələ deyən, qoy Akşin artıq əski hərəkət eləsin. Dəyişmədin də sən. Üzdən əsəbi, hirsdi, ürəyi qızıladır. Yəni olduğun kim dedi? Demək istəyirsən, qardaşımı tanımıram. Bax, biz bu ailəyə nifrətlə böyüdük. Amma bugün mən onlardan qız alıram. Mələk kimi də qızdı. Mən ürəyimdə o kini bastıra bildim. Bax mənə. Mən bugün qalibəm. Mən xoşbəxtəm. Bəlkə o ailədən bacısı da var, yaşı da düşür. Heç vaxt. Yaxşı, zarafat edirəm. Amma heç vaxt, heç vaxt demə Adil. Heç vaxt demədiyimizi yaşamasaq ölməriyik. Mən yaşadım. Mənə qulaq as, qardaşım. Qismətdən, qədərdən qaçmaq olmur. Qismətini sev, qədərini sev ki, kədərin olmasın. Necə dedim? Gel, musiqiçiləri qarşıla. Geç kim? Hicran, ana qurban, yemək gətirin, biraz ye. Yemək nədir? Makyaj dağılacaq. Heç nə olmaz. Uşağım toyda ac qalacaq. O qədər adamın arasında necə yesin? Gətirin, yiyirsən biraz. Yox, ay ana, ürəyim bulanır. Dayan, yaxşı yadıma düşdü. Ayaqqabını ver mənə. Neynirsən, gücdən giymişdi. Ad yazacaq. Ərə gedirsən, imkan ver, biz də gedik. Sən Allah buna bax da. Axır vaxtlar yaman dingil deyirsən yerində. Üz deyiblər. Qızınki kəkili çıxdı, ver geçsin canı qutar. İnşallah. Eşdirsən, birinci mənim adımı yaz. Dayan görməz, birinci özümə. Ay qız, bəs bacıma deməmsən? Yox, hələ deməmişəm, amma deyəcəm. Qoy ailələr arasında bağışıq olsun, ondan sonra Adilə mənə yol açılacaq. Qələm də yoxdur. Yaxşısı budur, gedək yuxarı. Açı, oğlum. Bax, sənə güvənirəm, ha. Bakı ilə getsələr, günah məndən getdi, ya. Deyin biləsiz. Nənə qurban, bacın xeyir işçidir. Nə onun yerini pis elə, nə məni utandır. Cəmaatdan ayıbdır, söz kəsmişik. Mən söz kəsməmişəm. Amma böyüyümsən, sənə xətirbə. Dişimi sıxaram, bacardığım qədər amma. Götür də, nə olar götür. O uşaq bizi bədbəxt eləyəcək. Öz günümü onsuz da ölürəm. Dedim gələndən sonra biraz mədəni olar. Bütün evi qırdı dağıt deyə. Zır dəliymiş ki bu. Sən kimi yığırsan? Şeyə də, qızlara xəbər vermək istəyirəm ki, icrana desinlər, biraz ehtiyatlı olsunlar. İşinizə qarışmaq kimi olmasın. Amma ortalığı boş-boşuna vəl-vəliyə verirsiniz. Və sözünü zimlə salsa nə inəyərik? Hər şey alt üstə var, hər şey. Hamımız batarıq. Valla, mən bir ayda sizdəyəm. Oğlunuzun xasiyyətini də dəqiq bilmirəm. Amma bir şey deyim ki, istəyən oğlan vaxtında qızı qaçırdardı. Bugünə kimi eləməyibsə, bundan sonra heç eləməz. Müzik
Sağ ol. Peki. Hoş gelmişsiniz. Hoş gününüz olsun. Allah hayır versin. Amin ya Rabbi. Buyurun. Aa, bir bak zavu çalın da. Geldiler. Allah hoşbəxt eləsin. Hoş geldiniz. Mübarək olsun. Hoşbəxt ol kızım. Allah hoşbəxt eləsin. Namuslar, şerefsizler. Menden sevdiğimi almak istiyorsanız, göreceksiniz ben kimim. Ey bir ah, göstereceğim size. Axtarma beni, sana dedim ki axtarma beni. Ha Qodu, haradasan? Bayağıdan da her yeri gezirəm. Ged otur evde. Yolumu gözlə. Birazdan oğlunun kişiliyindən hamı danışacaq. Ha, içmisən? Başın xarabdır, nə eləmək istəyirsən? Hədə görüm, haradasan? Yan, diyan. Haqqımı alacam onlardan. Hamısını peşman eləyəcəm. O qız məndən başqa heç kimə qismət olmayacaq. Ha, ha axmaqlıq eləmi? Haradasan deyirəm? Gözü yollardan seçme. Birazdan qan su yerine xazaq. Ha, Natiq. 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 İkisi de barut kimidir. Biri partlasa o birisi de partlayacak. Hele Allah bilir arvadlar içeriden oyun çıxarır. Bax, fayda bu qapının kandarından içeri keçə bilmirdiniz. İndi bu taydasız. Anarqa qoltuğunuzun altı şişməsin. Mənlə mızı darsan sanırdı. Sən mənim sözümü göydə tutarsan, narahat olma. Düz deyirsən. Sənin sözün ancaq havada donuzdur. Sən çaşırsan, ha, Məli başlı? Bir dəqiqə. Birden fikirləşərsiniz, düşmən qızı deyincidir, bir daha deyirsiniz, ha. Hamını öz arşınızda ölçməyin. Keç içəri. Get kızın belini bağla. Ata. Keç deyirəm. Yürü. Adil, necəsən? Yaxşı. Abi, sən niyə çıxıbsan bana? Nənəm səni çağırır, deyir, gəlsin, işim var. Nə işi var mənim? Var ki, deyir də.
Ne yaxşı da sən keç içəri gəlin. Keç. Anam bacım, düz gəlin. Ələ ayağı düz gəlin. Yeddi oğul istərəm. Bircə dənə qız gəlin. Allah xoşbəxt eləsin. Mübarək olsun. Allah xoşbəxt eləsin bala. Amin. Yarayanlardan olasız. Oğullu qızlı olasız. Amin. Amin. Adət doğum. Gəlinin belini bağlayana bizdə hədiyyə verirlər. Mən görəm. Sağ ol. Aşı, nənə qurban. Gəl. Gəl bura. Gəl, gəlini lampanın başına sən dolandır. Bir-birinə. Qaçacaqdıq ki. Bir şey eləsə nə edərik? Bir xəbər yoxdur anası ölmüşdən. Ata ilə danışdım, indi əsəbi idi. Hələ ona görə mənə acıladı ki, yığma əsəbiyəm. Bircə mərdim azarlıq eləməsin. Bircə atan tez tapsın onu. Gəldi də yenə burnumuzdan gətirməyə. Gül kimi sakit yaşayırdıq. Ay qız, bəsdir. Niyə ancaq oturur, düz deyirəm də. Nə vaxt övladın olar, onda bilərsən. Narahat olma kızım. Her şey yaxşı olacaq. Anan həmişə sənin yanındadır. Bunu unutma. Allah səni xoşbəxt eləsin. Amin. Yaxşı. İcazənizlə gəlinimizi aparaq. Ha kızım, gəl. Gəl. Geç. Xoşbəxt ol, kızım. Xoşbəxt ol. Xoşbəxt ol, bala. Xoşbəxt ol. Xoşbəxt ol, kızım. Xoşbəxt ol, kızım. Xoşbəxt ol. Ay, niyə dayanmış? Ay, bir oyun havası çal da. Thank you.
Ne için azı be senin burada? İndi buranı çabuk çapmağa gelmişsin ha? Eşim, benim seninle ne işin var? Sen Allah başımı katma. Senin benimle ne işin olabilir dayı? Buna bak, canlar şırdırığı gedir ay. Kara kapıyım da yoktu. Senin ucbatından evimi de itirdim, malımı da itirdim. Boşanıp gelen bacılar gibi gelip yıkılmışam kardeşimin üstüne. Eşim, sen işin gücün yoktu. Ben ne hayda, sen ne hayda. Yakışı da. Sen sür maşını. Yok ata, ben sizden geçeyim. Ferin. Ara gitti böyle. Ara telesi de bu ya. Heyecanlısın Nesli. Aslında heyecanlı olmalısın da başa düşürüm seni. Bir tek kardeşlerimize göre narahat olma. Adil bana göre zincir çeyniyer ama bugün dava salmaz. Ailelerimiz barışır bugün. Kohum oluruz. Birbirimize bayramlaşmaya gelip geleceğiz. Yeni yıl geçireceğiz. Mehriban olacağız. İnşallah. Sen doğrudan inanırsan buna. Dillerken ahırıncı ümit ölür. Nini. Ümitten kabak ölmesey inanırım. Ne oldu? Yasin düş maşından. Yasin, Yasin gitme. Gülüm sen otur maşında. Uşağılık edersen sen yine. Çek maşını bırak geri. Çek maşını o derim sana.
Atı maşına. Atı maşına. İmkan ver, çıxar gedi. Mən bilirəm, neynirəm. Dayan! Natiq! Oğlum! Yasin! Komandör bir şey elə! Ay bala, qoy o tüfəngi yerə! Heç kəs yaxın gəlməsin. Məsmə xala. Tapşırdığın kimi düz ürəyindən vuracağam.